Hər birimizin müxtəlif mövzular üzrə hər zaman bir fikri olur. Vaxt keçdikcə, yaşadığımız müddət ərzində bu fikirlər də öz formasını dəyişir. Amma hər bir Azərbaycanlı da illər keçsə də, əsrlər keçsə də heç vaxt dəyişməyəcək bir dəyər var. Beynən ürək. Sevgi. Mələk. Ana bizi göz bəbəyi kimi qoruyur. Ana mənim ürəyimdir, ana mənim hər şeyimdir. Mənə boya çatdırdığı, mənə dünyaya gətirdiyi insan. Dünyadakı ən gözəl varlıqlardan biridir. Ana mənim həyatım mənasıdır. Ana mənim üçün doğma bir varlıqdır. Gözə görünən yeganə mələkdir. Ana həmişə məni qollayan, həmişə mənim yaxşılığımı istəyən bir varlıqdır. Əvəz edilməz dəyər və sirdaş. Hər bir şey deməkdir. Aziz varlıq belə deyək. Vaz keçilməz bir insan. Doğma müqəddəs bir varlıqdır. Ana bu dünyadakı ən müqəddəs varlıqdır. Həyatımızın mənası. Anasız həyat mümkün deyil. Ana edir su, ana edir mir. Evladlar üçün müqəddəsdir. Evladlar nə qədər böyük olsa da onun üçün balaca uşaq sayılır. Həyat məskənimdir. Vətən mənim üçün candır. Öz vətənim, öz yurdum. Hətta anamdan, atamdan belə dəyərli. Vətən də ki, bizim evimiz. Gözüm açdığımdan onun torpaqda böyümüşəm, onun suyunu içmişəm, o da mənim ikinci anam. Ana kimi vaz keçilməzdir. Ana qədər bizə daha doğma, daha müqəddəs. Vətən də mənim həmişə yaxşılığımı istəyirəm. Vətən də bizim evimiz, anamız. Yəni anasını nə qədər çox istəyirsə, vətənin də eyni dərəcə sevməlidir. Yaşama səbəbidir. Bu vətən qoynunda ana bizə baxır. Yəni ona görə məncə vətən anadan daha üstündür. Vətən anam. Heç bir fərq görmürəm. Vətən edə duruş ana. Edə suyu qorudu ana. Ananın qədrini bilməyən vətənin də qədrini bilməz. Vətənin qədrini bilməyən ananın qədrini bilməz. Ana da vətən ikisi də əzizdir. Ana deyəndə vətən yada düşür, vətən deyəndə ana yada düşür.